Türk İşbirliği ve Koordinasiya Ajansı TİKA tarafından Ankara'da media təlimleri təşkil edilib. TRT'de aparılan təlimlerde ülkemizle yanaşı Özbekistan, Qazaqistan, Qırğızistan'dan olan jurnalistler de iştirak edib. Azerbaycan'dan Türkiye'ye yollanan heyətdə AzTV ve İctimai Televiziyanın nümayəndələriyle yanaşı ARB'dan da iki əməkdaşımız redaktor Nazim Xəlilov ve Xəliloğlu ve web redaktor Nurlan Əliyeva da iştirak ediblər. 5 günlük təlimlərdə jurnalistlerimiz TRT'nin dijital media studiyalarında olub, sosial media istifadəsi ve idarə edilməsi yönündə təlimlər alıblar.